müəllimlər mən riyaziyyat və kurikulum müəllimi Arzu Askarova Sizə dekabr ayı üçün açılan son riyazət qrupumuz haqqında məlumat vermək istəyirəm. Dərslərimiz həftədə 3 dəfədir. 1, 3 və 5-ci günlər saat 9-un yarısı, lakin bizim əlavələrimiz də var. 6-cı və bazar günləri biz 9-10-11 sinif testlərini işləyirik. Əlbəttə ki, kitabda qaydalar hamısını da nəzərdən keçiririk. Daha sonra 6-cı gün axşam saatlarında, 2-ci isə toplunu ayrıca işləyirik. Bazar günü axşam saatlarında hə həndəsəçiyirik. Bazar günü günorta saat 2-də isə YÖS-dən həm də səçiləri. Bu isə sizin həndəsənizi daha yaxşı inkişaf etdirmiş olacaq və bol-bol əlavələrimiz də olur ki, proqramı zamanında çatdırıb təkrar edə bilək. Təkrarda isə, yəni bildiyiniz, tanıdığınız bütün kitablardan özəl sualları işləyəcək, sınaqlar işləyəcək və mənim əlavə sınaqlarım da əlbəttə ki, müxtəlif şəkildə olacaq. Həm də bizim eyni zamanda kurikulum dərsimizdə var. Məsələn riyaziyattan hazırlığa qoşulsaq, artıq ə, kurikulumdan da endirim aldı etmiş olacaqsınız və qeyd edim ki, ödəniş riyaziyyat üçün sadəcə 35 manatdır və bu bizim ilin sonu üçün ə, sonuncu kampaniyamızdır. Çünki bundan sonra riyaziyyat qrupları açılanlar ancaq sürət qrupları olacaq. Çünki vaxt da gec-gecə əleyhimizə işləyir. Yenə də gec deyil müəllimlər. 10 gün, 5 gün belə qənimətdir. Buyurub siz də qoşula bilərsiniz. Proqramımızla tanış olacaqsınız. Əlbəttə ki, dərsləri izləmək istəyirsinizsə, Arzu Əskarov riyaziyyat yazın. YouTube-da baxacaqsınız ki, biz necə bir dərs keçirik. Dərslərimiz əlbəttə ki, Zoom üzərindəndir. Nəyə görə? Çünki normal sağlam diskussiya aparmaq lazımdır. Hə, çünki müzakirə etmək lazımdır. Müəllim sualını verə bilsin. YouTube-da əlbəttə ki, bunu etmək olmaz. Şərhləri yazana qədər mən artıq o biri suala keçmiş oluram və müəllimlərimizin əksəriyyəti də belə də eytdən yaşı çox olan müəllimlərdir və onların ə, YouTube-da ə, yazmaq, nə bileyim, şəhrlər falan, onlar ə, biraz elə də yorulurlar. Ona görə ən yaxşısı elə olur Zoom dərsi və əlbəttə ki, riyaziyyat üçün riyaziyyat müəllimləri də bilirlər ki, Zoom daha yaxşıdır. Plusda biz ən ağır mövzulardan biri olan ehtimal mövzusunu biz hər dəfə dərsinizdə ə, bilmirəm baxmırsınız ya yox, hobbiki işləyirik. Məsələn, Haləki məsəl üçün seçim öyrənirik gündə hər dərsimizdə 5 dənə, 5 dənə əlavə. Bu isə aya vuran da 150, 200 sual deməkdir. Biz belə-belə müəyyən ağır mövzular var ki, polinomdur, odur. Hər dəfə hobbiki işləyirik və o mövzulara çatanda artıq biz o mövzunu tam yaxşı işləyə biləcəyik. Buyurun siz də qoşulun və bu sistemlə hazırlaşıb uğur əldə edin. Əlbəttə ki, deyəcəksiniz ki, Arzu müəllimə nəticələrin hansılardır? Baxa bilərsiz mənim nəticələmə Telegram səhifəsində, Instagram səhifəmizdə, YouTube-da baxa bilərsiniz. İstər müsahibə mərhələsi olsun, istər miq, istər sertifikatsa baxa bilərsiniz. Hər birində mənim bu günə qədər olan nəticələrim, 50 pluslarım, hətta müsahibədə maksimum 40 balın 40-ı olan müəllimlərimiz də oldu bu illəri. Kəsilib 12 balla kəsilib, sonra imtahandan yaxşı nəticə toplayan müəllimlərimiz oldu. 26 balla kəsilib, 54 bal toplayan müəllimlərimiz oldu. Yəni inşallah ki siz də buyurlar, yaxşı nəticə əldə edirsiniz və heç kəsilməzsiniz. Əlbəttə ki, bu sizin əlinizdədir. Buyurun müəllimlər, qoşulun və siz də uğur əldə edin. Əlaqə nömrəsi ekranda gördüyünüz nömrədir. 051 641 88 34.